Taksi seyirin. Onu tanıyanlar adını Maşın Anar çağırır. 28 yaşlı Anarı tez-tez Xətay metrosunun ətrafındakı küçələrdə görmək olur. O adam kimi yox, maşın kimi hərəkət eləyir və deyir ki, bu onun hobbisidir. Anar küçələrdə avtomobillərin riayət etməli olduğu qaydalara əməl edir. Bəzən parklama hərəkəti göstərir. İnsanların qeyri-adi baxışları isə vecinə deyil. Deyir ki, avtomobili olmadığı üçün həvəsini belə çıxarır. Özünə avtomobil rulu və siqnal da düzəldi. Mən bunu düzəltmişəm deyəndə uşaqlar vermişdi. Qalanı zapaskalanın içində tapdım, bağladım, usilletr elədim, qəşəncə. Ştropka. İnsanların ona təəccüb dolu baxışı, bəzən isə rişxənd etməsi onun əhvalını körlamır. Siz də Anarı küçədə görsəniz, təbəssümlə salam verməyi unutmayın. Maşın sürməyi bacarsan da? Belən versən hərbət də gedir. Burası sürməmişəm. Belən adı balaca maşın verən olmayıb. Yəni ona görə demək. Heç kimi heç nə eləyən adam deyiləm, ziyan verici adam deyiləm. Öz şəxsi işimə görə, özümə görə qürurum var. Hər özünə görə. Onu tanıyanlar adını Maşın Anar çağırır. 28 yaşlı Anarı tez-tez Xətay metrosunun ətrafındakı küçələrdə görmək olur. O adam kimi yox, maşın kimi hərəkət eləyir və deyir ki, bu onun hobbisidir. Anar küçələrdə avtomobillərin riayət etməli olduğu qaydalara əməl edir. Bəzən parklama hərəkəti görür.